Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Selamun aleyküm, rahmatullahi və barakatuhu. Deməli, qardaşlar, bir məsələyə toxunmaq istəyirəm. Hansı ki, o məsələ barədə çox suallar verilir və xüsusən də bilməyən insanları alladırlar. O da nədir? Qədir gecələrinin təyin olunması və axırıncı 10 gün məsələsi. Və onlar insanlara belə bir şübhə atıblar ki, hətta bu barədə suallar da çoxalır. O da o məsələdir ki, deyirlər, necə olur ki, orada qədir gecəsidir, burada qədir gecəsi deyil. Qədir gecəsi bir gecə deyil və bu cür şübhələrlə insanları çaşdırırlar. Və bilməyən adamlar çaşbaş qalır, deyir, onda qədir gecəsi necə olur? Bir yerdə belə olur, bir yerdə belə olur. Və bununla yəni dinlərində şübhəyə düşürlər, İslam dini haqqında şübhəyə düşürlər, Allahın kitabı və Peyğəmbər s.ə.v. sünnəti barədə şübhəyə düşürlər. Və bu şübhə əslində cılız bir şübhədir. Əslində bu şübhənin heç bir əsli yoxdur. Və birinci bilmək lazımdır ki, bu şübhəyə cavab olaraq, birinci bilmək lazımdır ki, ibadətlər İslam dinində. Günlük ibadətlər günəşlə ölçülür. Namaz, namazın vaxtları, bu cür ibadətlər günəşlə ölçülür. Amma illik ibadətlər isə, məsələn, həc və yaxud da həcdə olan qurban, təbii ki, qurban bayramı, həmçinin Ramazan bayramı və orucluq, bu bayramlar ayla ölçülür. Yəni, ayla bağlıdır. Və necə günəşlə bağlı olan ibadətlər başqa-başqa yerlərdə, başqa-başqa vaxtlarda olursa, ayla olan ibadətlər də başqa-başqa yerlərdə, başqa-başqa vaxtlarda olur. Və bu da gəlir o məsələyə çıxır ki, günəşin başqa yerlərdə, yəni başqa ölkələrdə, digər ölkələrə müxalif olaraq çıxması və batmasıdır. Yəni, bir yerdə günəşin bu vaxt, digər yerdə isə başqa vaxt olması orada olan namazların vaxtlarını fərqləndirir. Məsələn, biri gəlib sual versə ki, qədir gecəsi bir gecə deyil. Necə olur ki, bəziləri belə deyir, bəziləri belə deyir. O zaman cavab verirsən ki, sübh namazı bir deyil. Necə olur ki, sən sübhü qılan zaman hansısa ölkədə gecə olur, onlar yatırlar. Və ya hansısa ölkədə artıq gündüz olur. Və ya hansısa ölkədə işə namazı olur. Və yaxud da hansısa ölkədə hələ sübh namazına 2, 3, 4 saat var. Və həmçinin zöhrdə, əsrdə, məğribdə, işədə bu cür fərqli vaxtlarda əda olunur, qılınır. O zaman zöhr və ya sübh və ya əsr bir deyil. Bu nəyə qayıdır? Günəşin, yəni müxtəlif ölkələrdə müxtəlif vaxta görsənməsinə. Və ay da o cürdür. Ay da o cürdür. Və yəni bunu insan başa düşsə ki, yəni məsələ ibadətlər günəşə və aya bağlıdır, günəşin çıxmasına və ayın çıxmasına bağlıdır. O zaman yəqin olarlar. Bu o demək deyil ki, neçə dənə ölkə varsa o qədər zöhr var. Neçə dənə ölkə varsa o qədər əsr namazı var və s. və s. namazlar var. Və necə gəlib deyirlər ki, bəs neçə dənə qədir gecəsi var? Birində tək gecə belə düşür, o birisində tək gecə belə düşür. Bu düzgün müqayisə deyil. Bu düzgün dəlil deyil. Və bu sadəcə insanları çaşdırmaqdır. Və bəzi insanlar bu şübhələrə düşürlər. Elə olan zaman sən də sual verə bilərsən ki, məsələn, sübh namazı sübh vaxtı nə qədərdir? Təbii ki, bir dənə. Lakin sübh vaxtı dünyanın müxtəlif yerlərində müxtəlif zamanlarla fərqlənir. Müxtəlif zamanlarla fərqlənir. Və heç kim də demir ki, 5 dənə və ya 10 dənə və ya 100 dənə sübh namazı var. Bir dənə sübh namazı var, bir dənə sübh vaxtı var. Lakin o vaxt müəyyən yerlərdə, müəyyən vaxtlarda, müəyyən məkanlarda fərqlənir. Və ay da belədir. Ay da
Belədir. Və ona görə bəzi insanlar soruşurlar, deyirlər. Və bu da o məsələnin qısa olaraq cavabı idi, Allah bilir.